Yenki havayı olacaq, elə belə yenki jurnal olacaq. Yox, Tərnə xanımın haqqı nə mənədə? Haqqı var, öz şəxsiyyətinə toxunanı haqqını tələb edir. Şəxsiyyətimə toxunmayın, amma dediyimi deyir. Biz yaza bilirik. Artıq ictimailəşdi bu fikir. Artıq bu fikir ictimailəşdi. Zülfiyyə xanım, mən yenə sizə dedim ki, mən o ərəfədəm. Nazənin xanımla əlaqə saxlayırıq. Bir yarımdır, mən sustum. Mən sustum, nəyə görə sustum? Mənim evdə böyük bir qız evladım var idi. Mən yenə deyirəm, toy oldu onu. Mən sustum, nəyəsə görə uddum, nəyəsə görə dinmədim, sakit-sakit. Amma yenə deyirəm. Nazənin xanımı qoşaq efirək, onu da dinləyək. Bizim sizin hər ikinizə hörmətimiz var. Mən sizə hörmət eləməsəydim şəxsiyyətinizə, mən bura sizi dəvət eləməzdim. Doğrudan və gördünüz ki, biz sizə meydan verdik. Siz dədən, bu sadəcə ANS-in, yəni ki, belə deyək də, bir tərəf qoya bilməzdik. Bu, belə deyək ki, ANS-in yoludur. Mən burada işçiyəm. Tamamilə başqa şey danışacağım. Artıq bir şeydən, mən tamamilə başqa şey danışacağım, Rövşənə xanım. Yəni ki, səsi alınacaq hər halda da, yəni bu baxımdan səsi alınacaq. Mən də nələrsə bilirəm, nələrsə bilirəm, nələrisə. Dinləyək, gəlin Tərnə xanım, reklamlara gəlin. Alo, alo. Alo, bəli. Sabahınız xeyir, Nazənin xanım. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Dinləyirsiniz yəqin ki, bayaqdan verilişi izləyirsiniz yəqin ki. Əslində, mövzumuz başqaydı. Sadəcə olaraq Tərənə xanım da, yəni bu aktual olduğu üçün dünən baş verdi və artıq saytlar da bizə qədər yazmışlar. Biz bu məsələyə toxunmaya bilməzdik. Mən əslində istəmirdim toxunam, amma sadəcə olaraq istər-istəməz məsələ. Buyurun, dinləyirik. Rövşənə xanım, əvvəla mənə heç bir qalma qaldı, indi qədər görməmişsiniz. Eşidirik, danışın. Jurnalistlərə də çox böyük hörməti var. Mən abroma qısıldıqca, mən danışmadıqca bəzi insanlar elə bildi ki, bunlar elə düzdürlər. Amma artıq mən vəkilim var, vəkilim bu dəqiqə hal-hazırda biz ərizə yazırıq, artıq bambaşqa bir yerdəyik və artıq bunu siz özünüz görəcəksiniz. Onun dediyi sözlərini hər bir sözü cinayətdir. Yox, cinayət deyil, siz onu deyə bilməzsiniz. Hələ məhkəmə qərarı çıxandan sonra siz cinayət deyil bu. Mən nə cahil deyiləm, Rövşənə xanım, nə savadsız deyiləm, nə cahil deyiləm. Nə də danışdığım kəlmələr... Nazənin xanım, kökü nədir bu davanın? Nəyə görə? İki gözəl xanım, yaraşıqlı... Kökünü Tərana gözəl bilir, kökü nədir? Musa Tərana'dan başqa heç kəsə lazım olan adam deyil, ayıbdır. Əvvəla Musa özü deyil, Tərana. Musa çox yaxşı ifaçıdır, dinlənilir, qulaq asılır. Niyə axı belə deyilsin? Bir dəqiqə, Rövşənə xanım, Rövşənə xanım, xarş edirəm, mənə insan yaradım, şərait yaradım, mən danışım. Buyurun. Çox xayiş edirəm. Buyurun. Amma lütfən təhqir etməyin. Təhqir etsəniz səsinizi alacaq. Xayiş edirəm, Nazənin xanım. Buyurun. Sizdən çox xayiş edirəm. Əvvəla mənim olmayan yerdə adımı heç kəs çəkməyə ixtiyar vermirəm. Bu bir. İkincisi, Rövşənə xanım. Qayıb deyir ki, 15 il bundan qabaq ədavəti var. Ona bir aydınlıq verir. Mənim qardaşımın toyu rayonda sırf kişilərlə olub. Mən Musaya demişəm ki, qardaşım, orada hamı kişilərdir. Mən elə bilmişəm ki, Musa özünə sığışdırmaz kişilərin içində Tərənəni salsın. Demişəm, Tərənəni salsın. Sən nə yaxşı özünə sığışdırma kişilərin içində girmişdin? O da sərf eləyən formada danışıb. Musa Tərənədən başqa heç bir lazım deyil. Bir dəqiqə sual verir sizə. Nazənin xanım, Tərənə xanım sual verir sizə. Bir dəqiqə. Mən ümumiyyətcə onun səsini işitmək istəmirəm. Ümumiyyətcə mən sizə dedim ki... Bir dəqiqə, kim kimdir, orada çıxıb mələk libasına geyinmək lazım deyil. Sən də lazım deyil ki, oradan namus dərsi keçəsən. Mənim 7 dəfə ərə gəl, mənim qarşım kəbinim hal-hazırda məndə var. Sənin indidən söhbət gedilir ki, sən ailəli olsan da indi də ailəli kişi ilə zaqsda kəbindəsən. İndi də ailəli kişi ilə indi də nigah kəsmirsən, mən yenə deyirəm. İndi də lazım deyil ki, bu dünənki və söhbəti Tərənə xanım eləyir. Nə dəxil var ki, bir şey deyəcək? Sən ailəli kişi olub. Sən danışma, sən mələk deyilsin. Bağışlayırsınız, mələksiz. Oy, canım mənim. Oradan durub tərbiyə dərsi keçmə, xayiş eləyirəm. Gəlin, əhvaldan namusdan danışmayaq da. Görün, görün, millətin başını sizləyinə. Görün, milləti. Lütfən, əxlaq namus dərsi lütfən keçməyə. Hər kəsi şəxsə eləyir. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə çox xayiş edirəm. Bu söhbətləri çox xayiş edirəm. Bazar açmışsın orada, onu ki yığışdırın, layıqdır. Ən azından özünə hürmət qoyaraq. Siz bizə dərs keçir bilməzsiniz, burada heç kim bazar açmıyor, biz efirlə. Ay, aman, geçsin, əri özü çıxıb dedi ki, əri dedi ki bunu, mən onu kişi ilə tutdum, mənə dedi, artıq mənə dedi. Qardın saldın evində öyrətdin də, ərimi sən öyrətmişdin də. Ərimi sən öyrətdin də, qruplaşma yaratmışsan. Alo. Yox. Mən həyat yoldaşımla Tərənəni mən tutmuşam. Oy, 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 oy. Tutmuşam, hə? Öbür boyu. Nazəli xan, belə söhbətlər efir söhbəti
olmayıb. Həyat yoldaşın olmayıb. Sübut deyəcəm sənə. Lazım olsa dedim 7 dənəri getmir sənə. Mən özüm sadəcə olaraq bir dəqiqədə. Sadəcə Aynur imkan ver danışdın. Sadəcə olaraq. Sadəcə olaraq. Siz danışacaqsınız qurban sizə. Qoyun danışdın. Yox, gicdiyirəm. O, bir dəqiqə. Buyurun Nazəni xam. Aynur bağla bunu. Yox, yox, yox. Bir dəqiqə Nazəni xam. Mən dedim, əvvəla məsələ aktualdır. Danışırıq bunu biz, yenə də deyirəm, biz ANS efiridir. Heç kim, yəni heç kimi təhqir eləməyə ixtiyarı yoxdur ki, burada bazar açmışsınız. Bu məsələ aktualdır. Biz də hörmət eləyib, dəvət eləmişik, sizə də hörmət eləyib telefon əlaqəsi yaratdıq ki, məsələ bir tərəfli olmasın. Xahiş edirəm reklamlardan sonra.